Salam sabahınız hayırlı olsun. İyun ayının 29'unda seher seher mal nöbemizdi. Fuat malları yığır gelsin. 20 inekti. İnekler de yorulub, taşırgıyıb. Ərazimiz çok quraqdı, həm də daşdı qayalı. İnek üçün əlverişli deyil. Dağdaş yaranıb qoyun geçidən yana. Yazın əvvəllərində yağışlar çox yağanda, torpaq yumuşaq olanda yenə bir iki ay gedib otlaya bilirlər. Yay fəslində iməkləyirlər sanki. Havalar da çox sərin keçir. Səhər səhər havanın hərarəti müsbət 13 dərəcədir. Səhər səhər termometrə baxmışam. Günün ən isti vaxtında da 30-35 dərəcəyə qədər qalxır. Nə qədər isti olsa da o istini şəhərdəş kimi hiss eləmirsən. Həmişə meh əsir, havanı dəyişdirir. Kəndin ətrafı saralıbsa olsa da, kəndi elə əvvəlki təravətini yenə saxlayır. Faizə qədər də belə olacaq. Səbz ağaçları üstünü təşkil edir, evlərin görünməyinə də imkan vermir. Baxanda bilməzsən ki, 300-dən çox ev var bu kətdə. Sayının saysan, 5-6-sı ancaq görsənir. Yedim Fuad'a koordinatları vermiş, hara gitmek lazımdı. İnekler laf elden düşübler. Bazı inekler var ki hiç yeriyebilmir. Elə inəkləri həftədə bir dəfə saxlayıb dincəldirlər. Fuat gözlə koordinatları al get. 38 dərəcə şimal en dairəsində gedərsən. Səni çeşmə gedirəm. Çeşmə yoxdur orada. Ama abi sən çeşmə. Sən yaxşı yol. Uğurlar.